Aprel ayının 13-ü İsrailin baş naziri Benjamin Netanyahu müqavimət ordularını və İranı təhdid etmək üçün bir həftə əvvəlcədən hazırlıqlar aparmışdı. Nəhayət 13 aprel axşam saatlarında televizyonda danışmağa başlayan Netanyahu çıxış etdiyi televizyon kanalına naməlum hakerlər tərəfindən qəfil hücum edilir. Nəticədə Netanyahu'nun sözləri ağzında qalır və proqram elə başladığı kimi də bitir. Daha sonra İsrail mediası 14 aprel tarixində Qüds günü ilə əlaqədar olaraq İsrailin bir çox bank sistemlərinə hacker hücumu həyata keçirildiğini bildirdi. Və bir neçə saat sonra 20-dən çox İsrailə bağlı saytların sistemlərinə dağıdıcı kiber hücumlar oldu ki, bütün hücum olunan saytlar hackerlər tərəfindən sındırıldı. Aprel ayının 15-i İsraildə yenidən Netanyahu əleyhinə etirazlara başlanıldı. Təkcə Tel-Əvivdə 160 mindən çox siyonist məxluq nümayişlər üçün küçələrə çıxmışdı. Polis ilə etirazçılar arasında güclü toqquşmalar da baş verdi. Bir etirazçının əlində isə maraqlı plakatı var idi və ora yazılmışdı ki, İsrail qərq olmaq üzrədir. Etirazlar baş verdiği bir zamanda isə yenidən növbəti dəfə İsrail televiziya kanalına kiber hücumlar oldu. Kiber hücumda İsrailə atılan raketlər və öldürülən yahudilərin videoları təqdim edildi. Əziz izləyicilər, Azərbaycan medialarında verilməyən xəbərləri izləmək istəyirsinizsə, kanala abunə olmağı unutmayın.